A variantı 103-cü sual. Göründüyü kimi sual vurğun kök işarəsi altında daxil edilməsinə aiddir. Bu zaman əgər kök cüt dərəcədən kökdürsə, vurğun mənfi və ya müsbət olması bilinməlidir. Kökün altındakı ifadə, göründüyü ki, bizim misalda kök kvadrat kökdür. Ona görə də kökün altındakı ifadə müsbət olmalıdır. Və buradan alırıq ki, x-3 müsbət olmalıdır. Sıfırdan böyük olmalı. Onda buradan alınır ki, 3-x sıfırdan kiçikdir, yəni mənfi ədəddir. Deməli, kök xaricindəki ifadə mənfidir. Ona görə də mənfi ifadəni kökün altına salsaq, kökün əvvəlində mənfi işarəsi yazmalıyıq. Onda alarıq mənfi kök altında sürətdə x kvadrat plus 3 məxrəcdə x-3-ün kubu vurulsun 3-x-in kvadratı. İxtisar aparsaq, bərabər də alırıq. Mənfi kök altında. Aydındır ki, x-3 ilə 3-x-in kvadratı eyni olduğuna görə, elə biz 3-x-in əvəzinə x-3 də yaza bilərdik. Ona görə də ixtisar gedəcək, qalacaq məxrəcdə x-3, sürətdə isə x kvadrat plus 3. Deməli, A variantı 103-cü sualın cavabı B bəndidir.